Çiyələyin həddindən artıq istehlakının faydaları varmı? Mütəxəssislərin fikrincə, çiyələk bir sıra əks göstərişlərə malikdir. Çiyələk tərkibindəki yüksək üzvü turşlar səbəbindən onun həddindən artıq istehlakı qastrit, xora və mədə bağırsaq traktının digər xəstəlikləri olan insanların vəziyyətini pisləşdirə bilər. Sağlam insanın bütün faydalarına baxmayaraq, gündə təxminən 150 qram çiyələk yeməsi məsləhət görülür. Onu da deyək ki, çiyələk maqneziyum, kalium, mangan və fol turşusu, həmçinin C, K, Y və B6 vitaminləri ilə zəngindir.